Hadiselerden anında haber tutmak için Bərdə Şəhəri kanalını izlemeyinizi xahiş edirik. Videoya keçməzdən öncə kanalımıza abunə olaraq, şərhlərdə öz fikirlərinizi bizimlə bölüşün. Rusiyada yeni səfərbərlik gözlənilir. Rusiyanın hərbi siyasi rəhbərliyi kişilərin xarici kütləvi şəkildə getməsinin qarşısını almaq və yanvarda gözlənilən yeni səfərbərlik dalğasına hazırlaşmaq üçün tədbirlər görür. Bərdə Şəhəri kanalı xəbər verir ki, bu bəyanatla Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı açıqlama yayıb. Rusiya Federasiyasının hərbi siyasi rəhbərliyi cari ilin yanvarında gözlənilən səfərbərliyin növbəti dalğasına qədər hərbi yaşda olan kişilərin kütləvi şəkildə xaricə getməsinin qarşısını almaq üçün tədbirlər görür. Kişilər üçün dövlət sərhədindən keçməyə tam qadağa. Hərbi yaşda olması istisna edilmir, Nazirliyin bəyanatında deyilir.